Hazırsınız mı size bir əhvalat danışım? Dostlarımızdan biri Hz. Məsumə Salamullah Əleyhanın xidmətçilərindən idi. Həftədə bir gün gedib Hz. Məsumənin hərəmində ayaqqabı saxlanan yerdə təmənnasız xidmət edərdi və bu onun üçün böyük bir fəxr idi. O danışırdı ki, 20-30 il bundan əvvəl yaşlı bir kişi, sadə, qoca bir axund hərəmə gələrdi. Ayaqqablarını bizə təqdim edər və biz də onları rəfə qoyardıq. Bir dəfə o, yağışlı bir gündə gəlmişdi. Küçələr və yollar yağışın çox olması səbəbindən palçıqlı idi. Həmən palçıqlı küçələrdən keçib gələn zəvvarların ayaqqabları palçığa və lilə bulaşmışdı. Biz zəvvarlardan ayaqqabları qəbul edəndə palçıq qırıntıları taxtanın üzərinə tökülürdü. Həmin yaşlı adam da həmişə olduğu kimi gəldi, ayaqqablarını bizə təhvil verdi, içəri keçdi və ziyarət edib geri qayıtdı. Bizə yaxınlaşıb ayaqqablarını təhvil aldı və geyindi. Ayaqqablarını təhvil verərkən qoyduğumuz taxtanın üstündə zəvvarların ayaqqablarından tökülmüş palçıq qırıntıları qalmışdı. O, əllərinin hər ikisini bu torpaq qırıntılarına vurub, üzünə və gözünə çəkdi. Əslində, o, böyük alimlərdən biri idi. Biz isə onu tanımırdıq. Amma düşünürdük ki, əcəb sadə və təvazökar bir axunddur. O, küçə və bazarda gəzib bura gələn zəvvarların ayaqqablarının torpağını üz-gözünə çəkirdi. Bir müddət sonra onun kim olduğunu öyrənmək istədim və mənə bildirdilər ki, o Behçət ağadır. Həmən Behçət ağa ki, biz hamımız onun bəzi kəramətləri haqqında eşitmişik. Belə bir şəxsiyyət gəlib Hz. Məsumə Salamullah Əleyhanın zəvvarlarının ayaqqablarının torpağını üz-gözünə çəkirdi. Yaxşı, bəs onun bizimlə fərqi nədir? Fərq bundadır ki, onun mərifəti daha çoxdur. O bilir Hz. Məsumə kimdir. Hz. Məsumə Salamullah Əleyha o kəsdir ki, onun ziyarətinə gələn zəvvarların ayaqqabısı, hətta ayaqqabısının torpağı belə dəyər tapır. Odur ki, Ayətullah Behcət həmən torpağı təbərrük olaraq üz-gözünə çəkirdi. Çünki bu vasitə ilə özünü Hz. Məsuməyə çatdırırdı. Hz. Məsumə bir nur dəryasıdır. Və Ayətullah Behcət bu vasitə ilə özünü ona qoşur. Düşünün, məgər həmin torpağı üz-gözünə sürtməklə ona nəsə verdilərmi, ya da nəsə dəyişdimi? Xeyr, o nəyin ki, təksi Hz. Məsuməyə, hətta bu müqəddəs xanımın zəvvarlarının ayaqqablarının torpağına da məhəbbət bəsləyirdi. Əgər sizə desələr ki, bu əməl neçə illik namaz və orucun savabından çoxdur, təəccüb etməyin. Çünki bu alver deyil və əvəzində nəsə almırsan. Bunun adı sadəcə eşqdir.